Yəni, Gürcistan xalqı 25 il öncə baş verən faciəni alır. 1989-cu il 9 aprel günü Gürcistan parlamentinin qarşısında müstəqillik tələbi ilə keçirilən aksiyalarda həlak olanların xatirəsinə ucaldılan kompleksi bugün yüzlərlə insan ziyarət edib. Sakinlərlə yanaşı ölkə prezidenti Görgi Margavaşvili də 9 aprel qurbanlarını anıb, Gürcistan prezidenti ailəsin Rusiyanın öz sərhədlərini Gürcistan istiqamətində 500 metr irəli çəkməsi ilə bağlı sualına da cavab verib. Biz bu prosesi düzgün başa düşməliyik. Çünki bu addım həm bizim nəzarətimizdə olan, həm də sərhədin digər tərəfində qalan insanlara qarşı yönəlib. Ona görə ki, biz bir yerdə olmaq istəyirik. Bizim vətəndaşlarımız və əlaqələrimiz var. Sərhədlərin bu şəkildə yerinin dəyişdirilməsi də həmin ərazidə yaşayan insanlar arasında əlaqələrin kəsilməsinə yönəlib. Təbii ki, bu bizim etirazımıza səbəb olur.